Sabah Bakıla və Abşeron yarımadasında hava əsasən günəşli olacaq. Cənub-şərq küləyi əsəcək. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən məlumat verilib. Havanın temperaturu gecə 19-23 dərəcə isti, gündüz 30-34 dərəcə isti, Bakıda gecə 21-23 dərəcə isti, gündüz 32-34 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 65-75%, gündüz 45-55% olacaq. Abşeron çimərliklərində cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 24-25 dərəcə isti, cənub çimərliklərində 25-26 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24 dərəcə isti, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 14-18 dərəcə isti, gündüz 23-28 dərəcə isti təşkil edəcək.